namazı zayi etmək, namazı tərk etmək, namazı qılmamaq, vaxtından keçirmək, cemaat namazına gəlməmək təqvanın əleyhinədir, möhtərəm qardaşlar. Təqvanın olmamağının və yaxud təqvada xələlin əlamətlərindəndir. Allah Teala Qur'an-ı Kerimdə buyurur, Məryəm surəsinin 59-cu ayəsində فَخَلَفَ مِنْ بَعْدِهِمْ خَلْفٌ اَضَعُ الصَّلَوَاتِ فَخَلَفَ مِنْ بَعْدِهِمْ خَلْفٌ اَضَعُ الصَّلَاتِ وَاتَّبَعُ الشَّهَوَاتِ فَسَوْفَ يَلْقَوْنَ غَيَّا Onlardan sonra bir toplum insanlar geldiler. Bir dəstə insanlar geldiler. O gələn insanlar namazları zayi etdilər. Və öz istəklərinə tabi oldular. Halı belə olan insanlar sonra cəhənnəmdə cəhənnəmlə qarşılaşacaqlar. Qay möhtərəm qardaşlar, cəhənnəm dərələrindən birinin adıdır. O kəslər ki, ayədə keçmir ki, namazı tərk eləyərlər. Namazı zay eləyənlər, vaxtı vaxtında qılmayanlar, cəmat namazını tərk eləyənlər bu vəidin, bu hökmün altına daxildir möhtərəm qardaşlar. O kəslər ki, namazlarını zay edirlər. Vaxtı vaxtında qılmırlar. Qılmaq üçün can atmırlar, buna riayət etmirlər. Və bunu öz nəfslərinə, şəhvətlərinə uyaraq edirlər. Onlar bilsinlər ki, Allahın vəd etdiyi bunlara qay cəhənnəmlə qarşılaşacaqlar. Möhtərəm qardaşlar, Allah Taala cəmaat namazını hər halda insanlara vacib eləyib. Və əsas namazın əhəmiyyətini göstərən insanların cəmaat namazına qılmasına həris olmalarıdır. Bir insanın namaza verdiği önəm, cemaat namazını qılmağa həris olmasından irəli gəlir möhtərəm qardaşlar. Baxın, bir insan bu dünyada yaşayırken, bir insan bu həyatdayken, bir müsəlmanın ən ağır vəziyyəti hansı vəziyyət ola bilər? Ölüm təhlükəsi olan anı. Ölüm təhlükəsi, canın çıxma təhlükəsi. Bu da hansı hallarda olur möhtərəm qardaşlar? Döyüş hallarında, cihad anlarında, düşmənlə qarşı qarşıyasan, qızğın döyüş var. Allah Taala hətta belə halda belə cemaat namazını tərk eləməyə izin vermir. Hətta döyüş olduğu halda, qılınçların şoyğu parıldadığı halda, güllələrin atıldığı halda cemaat namazı yenə vacibdir. Əgər bu qorxuda, ölüm təhlükəsi olan yerdə cemaat namazı vacibdirsə, möhtərəm qardaşlar, əmin amanlıq olan yerdə, heç bir əziyyət olmayan yerdə, heç bir maneçilik olmayan yerdə cemaat namazını tərk edənlərə biz nə deyərik? Bunun təfsilatı möhtərəm qardaşlar, Nisa surəsinin 102-ci ayəsidir. İmam Müslim Əbu Hüreyranın rivayet etdiyi hədisində buyurur. Bir yaşlı kişi və kör kişi Rasulullah sallallahu aleyhi ve sellemin yanına gəlir. Deyir ki, ya Rasulullah, mən görməz bir kişiyəm, gözüm görmür. Kör insanam. Və əlimdən tutub məscidə gətirənim də yoxdur. Mən cemaat namazını qılmalıyam mı? Cemaat namazını qılmaq mənə vacibdir mi? Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, xeyr. Sonra onu çağırtdırır geri və soruşur ki, sən əzəni eşdirsən mi? Deyir ki, bəli ya Rasulullah. Deyir ki, o zaman cemaat namazını qıl yenə. Möhtərəm qardaşlar, gözünü itmiş, yaşlı, heç bir qolundan tutub məscidə gətirə olmayan bir adama cemaat namazını qılmaq vacibdirsə, gözü yerində olan, gənc olan, gəlməyə qadir olan bir insan imkan daxilində məscid varsa, əzəni eşdirsə, gəlməyində heç bir təhlükə yoxdursa, cəmaat namazını tərk eləyərsə, sən ondan nə umarsan? Bu nəyin əlamət olur, möhtərəm qardaşlar? Nəyə dəlalət eləyir? Bu imanın zəifliyindən və dindən uzaqlıqdan başqa bir şey deyil. Möhtərəm qardaşlar, Rasulullah sallallahu aleyhi və səlləm həmçinin hədislərində, bir çox hədislərdə, xüsusən Buxarıda və Müslimdə gələn hədislərdə bəyan etmişdir ki, cəmaat namazını tərk eləmək, cəmaat namazına gəlməmək münafiqlərə bənzəməkdir. Rasulullah sallallahu aleyhi və sələm buyurur, Əthqalu salati aləl münafiqin salatul ətəməti və subh. Və ləv əlimu mə fihimə ləətəvhümə və ləv həbvə. Münafiq insanlara, iki üzlü insanlara, küfürü qəlbində gizlədib, özünü müsəlman kimi göstərən insanlara, ən ağır namaz, sübh namazı və yastı namazıdır. Əgər Peyğəmbər s.ə.v. buyurur, əgər siz bilsəydiniz,
sabah namazının və yastı namazının fəzilətini gələ bilməsəydiniz, şikəst olsaydınız, əliniz və ayağınız olmasaydı belə, o namazların fəzilətini itirməmək üçün sürünərək olsa belə gələrdiniz. Sürünərək. İbn-i Məsud deyir, Allahın Rasulunun sahabələri bəzən xəstələnərdilər. Ayaq üstə dura bilməyən bir vəziyyətdə idi. Qardaşlarına tövsiyə eləyərdi ki, gəlib onu çiyinlərində aparıb məscidə qoysunlar. Rasulullah sallallahu aleyhi ve sellemin sahabeleri qabaq səhvdə durmaq üçün çöp atarlardı ki, kim daha haqlıdır. O qədər yarışarlardı ki, möhtərəm qardaşlar, qabaq səhvinə. Nəinki cəmaat namazına, qabaq səhvinə. O qədər yarışarlardı ki, bəzən 3-4-ü bir anda gəlib çıxardı. Və kimin, o yer kimin olsun diye aralarında çöp atardı. Rasulullah sallallahu aleyhi ve sellemin sahabelerinin namaza göstərdiyi mövqey belədir. Bir gün Muhammed sallallahu aleyhi ve sellem ölümündən bir neçə saat öncə sahabələrinə deyir ki, sabah namazı ikən məni aparın məscidə cəmaat namazına baxım. Məni aparın məscidə insanlarla namaz qılım. Bir tərəfində Əli, bir tərəfində Bilal radiyallahu anhu və yaxud da başqa sahabə Rasulullah sallallahu aleyhi ve selləmi məscidə gətirir. Və pərdəsini açırlar Peyğəmbərin evi ilə məscid arasında olan pərdəni. Görürlər ki, sahabələr sabah namazını möhtərəm qardaşlar, çiyin-çiyinə, topuq-topuğa əksər sahabələr də yaralı idi. Heç bir sahabə fərz olunmurdu ki, cəmaat namazını tərk eləsin. Rasulullah sallallahu aleyhi ve sellem hətta o şiddətli xəstəlik anında belə sahabələrin çin-çinə topuq-topuğa hər kəsin ayaq üstə durub namazı gözlədiyini gördükdə Rasulullah sallallahu aleyhi ve sellem təbəssüm eləyir. Rasulullah sallallahu aleyhi ve sellem gülür. Çünki halı belə olan ümmətə qorxu yoxdur möhtərəm qardaşlar. Halı belə olan ümmətə heç vaxt zillət yoxdur möhtərəm qardaşlar. Halı belə olan ümmət daima başı dik şəkildə, izzətli və şərəfli şəkildə yaşayır. Ümmət namazı zay elədiyi günü Allah onları zilləti yaşatdırır. Ümmət namazı önəm vermədiyi günü, cəmaat namazına həris olmadığı günü Allah onları kafirlərin ayaq altına atır və onlara izzət vermir. Rasulullah sallallahu aleyhi ve sellem o şiddətli xəstəliyi ilə sahabələrin halını görəndə gülür möhtərəm qardaşlar. Bugün Rasulullah gəlib müsəlmanların məscidlərinə baxsa, gülərim möhtərəm qardaşlar. Rasulullahı güldürəsi, təbəssüm etdirəsi, müsəlmanların etdikləri əməl Rasulullahın gülməsinə təbəssüm etməsinə səbəb olarmı? Kəsinliklə xeyr möhtərəm qardaşlar. Əksər müsəlmanlar sabah namazını gecəni səhərə kimi kinoların qabağında, televiziyanın, internetin qabağında keçirirlər. Sabah namazına isə yatıb gün çıxandan sonra qırırlar. Əksər müsəlmanlar nəinki məscidə gəlmək, hətta evlərində belə doğru dürüst namaz qılmırlar. Namazı vaxtında qılmırlar. Bir balaca pulu olan bəziləri dükanını cəsarət eləmir, bağlasın ki, Allahın ən böyük vacib elədiyi ibadəti əda eləsin. Halı belə olan ümmət, nə zaman möhtərəm qardaşlar, halı belə olan ümmət necə ola bilər ki, başı yuxarıda və izzət şəklində yaşasın? Müsəlmanların izzəti Allaha olan bağlılıqlarındadır, əqidələrinin, tövhidlərinin sağlamlığındadır və ən böyük əqidənin və tövhidin sağlamlığına dəlalət edən müsəlmanların cəmaat şəklində namaz qılmasıdır. Möhtərəm qardaşlar, Rasulullah sallallahu aleyhi və səlləm buyurur, bayaqki hədisin arxasında, ürəyimdən keçir ki, deyir Rasulullah sallallahu aleyhi və səlləm, iqamə verdirəm və cəmaatı namaza durduram və onlara bir imam təyin eləyəm, onlara namazı qıldırsın. Sonra yanıma bəzi kişiləri götürəm, gedəm. Namaza gəlməyən kişiləri evlərinə odun dolduram, onları evlərinin içində yandıram, kül eləyəm. Rasulullahın ürəyindən keçir, imkan daxilində cəmaat namaza gəlməyən insanları evlərində yandırsın. Ey müsəlman, əgər sən bu dünyada yanmasan, əgər sən bu dünyada bunu günahlar, savablarınla kəffarəsini etməsən, qiyamət günü sən cəhənnəm odunda yanmaq ehtimalın var. Çünki əhl-i sünnə vəl cəmaanın eytiqadına görə cəmaat namazını qılmaq vacibdir. Cəmaat namazını qılmaq vacibdir. Cəmaat namazını qılmaq vacibdir. Namazı öz vaxtında əda etmək vacibdir. Namazı öz vaxtında əda etmək vacibdir. Namazı öz vaxtında əda etmək vacibdir. Şeyx İbn Üseymin rahmehullah gətirir ki, Şeyx İbn Üseymin rahmehullah deyir ki, alimlərin bir çoxu deyir ki, kim namazı vaxtında qılmazsa, onun qıldığı namaz qəbul deyil, hətta vaxtından sonra 100 dəfə qılsa belə.
Mesele bu kadar ciddidir kardeşler. Namaz meselesi çok önemlidir. Ve Resulullah sallallahu aleyhi ve sellem deyir ki, kıyamet gününe yakın insanlardan ilk götürülen din emanet olacak. Son götürülen namaz olacak. Bir insan namazı terk edirse onun dininde hiç ne kalmır? Başka hiç ne kalmır? Uduzursan. Ona göre çalışmamız lazımdır mühterem kardeşler. Bu büyük ibadeti eda etmek için çalışaq. Vaktinde kılmak için çalışaq. Bunu güzel şekilde, Allah'ın razı qalası şekilde eda etmeye heris olaq. İhlasla.com saytı tarafından təqdim olundu.